Dövlət təhlükəsizliyi xidməti İran xüsusi xidmət orqanları tərəfindən Azərbaycanə qarşı hazırlanan diversiya planını ifşa edib. Azərbaycan vətəndaşlarının gizli şəkildə ölkə üzutlarından kənarda hərbi təlimlərə cəlb olunması, onların maliyyələşdirilməsi və fəaliyyətlərinin istiqamətləndirilməsi Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi maraqlarına zidd olaraq istifadə edilməsi məqsədi ilə şantaj və digər zorakı üsullarla təsir dairəsində saxlanılması hallar ilə bağlı DTX tərəfindən geniş əməliyyat keçirilib. Azərbaycan xüsusi xidmət orqanları, e, daha doğrusu dövlət təhlükəsiz xidməti çox unikal bir əməliyyat keçirdi. Yəni əməliyyatın keçirməsi zamanı da məhz e, bu e, son vaxtlar yaşanan problemlər, Ermənistan-İran e, münasibətləri, eyni zamanda danışıqlar prosesi, e, məhz Paşinyanın Ermənistan'a olan səfəri, yəni bütün bu proseslər düşünürəm ki, üst-üstə e, düşsə də Ə, əsas məqam odur ki, biz bir daha göstərə bildik ki, Dövlət Təhlükəsizliyi Xidməti tam şəkildə mələk çərçivəsində nəzarət edir və İranın xüsusi xidmət orqanlarının Azərbaycanda öz özəl marağı var. Əgər həbsolunanların siz o kriteriyaya, o kateqoriya nəzər salsaz görərsiz ki, bunlar ə, silahlı birləşmələrdir. Ə, müxtəlif vaxslarda İran ərazisinə keçirlərək pasportları eyni zamanda mulların şəxsiyyət vəsiqələri əlindən alınaraq silah verib təlimatçılar tərəfindən öyrədilir və bunlar gələcəkdə bir silahlı birləşmə kimi Azərbaycan dövlətinə və dövlətçiliyinə təhdid kimi istifadə olunan kontingentdir. Bundan başqa aparılan əməliyyat bir daha göstərdi ki, müxtəlif tədbirlərdə istifadə olunan ləvazimatlar, eyni zamanda təbliğat ləvazimatı onlarda ə istər ə, üst paltarlarından tutmuş müxtəlif plakatların əldə olunması, müxtəlif ə, kütləvi informasiya vasitələri üçün nəzərdə tutmuş o ləvazimatlar da bir daha göstərdi ki, təbliğat vasitələri də Azərbaycan dövlət və dövlətçiliyinə ə, qarşı yönəlib. Yəni bu gün əməliyyat şəraitinə tam nəzarət olunur. Bunun düşünürəm ki, əməliyyatlar davam etdiriləcəkdir. Çünki ə burda söhbət artıq dövlət və dövlətçilikdən gedir. Araşdırmalar zamanı maraqlı fakt düzə çıxıb. Məlum olub ki, İranın Azərbaycandakı səfirliyinə məxsus avtomobillarla Azərbaycana çatdırılan üzərində dini məzmunlu şüarlar yazılmış köynəklərin respublikanın bəzi rayonlarında keçiriləcəyi planlaşdırılan aksiyaların iştirakçılarına paylanılması təşkil edilib. Xüsusi xidmət orqanının sabiq şöbə müdiri polkovnik Arzu Nağiyev hesab edir ki, istintaqla yanaşı diplomatik kanallarla da iş görülə bilər. Bu xüsusi xidmət orqanlarının bir dəst xəttidir. O maşınlar, o avtomobillərdən istifadə olunur ki, onlar yoxlanılmır. Yəni bu, yəqin ki, qırmızı nömrəli necə deyirlər xalq arasında diplomatik nömrələrdir. O maşınlar yoxlanmadığı üçün məs bundan istifadə edilir. Eee, lakin Nə qədər istifadə etsələr də, o nə vaxt alınır, sərhəddən nə vaxt keçir, hara gəlir, hansı mənzilə boşaldılır və kimlər tərəfindən faydalanılır? Bütün bu zəncir xüsusi xidmət orqanları tərəfindən nəzarətə alınır və həmin o təbliqat vasitələrinin dəməs götürülməsi belə bir sxem üzrə həyata keçirildi. Belə hadisələr olanda, yəni cinayət ki başlanandan sonra bu bir nota verilə bilər. Eyni zamanda həmin o proseslərdə iştirak edən şəxslərlə barə Ba bağlı səfərlikdə onları çağıb müvafiq e, nota verilə bilər. Düşünürəm ki, bu istiqamətdə də addımlar atılacaq. Yəni bu gün artıq onların həpsi ilkin e, mərhələdir. Bunlara qarşı e, Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddələri ilə e, artıq bunlara ittiham el elan olunub və düşünürəm ki, e, məhkəmə prosesi də olacaqdır, lakin bundan öncə onlarla bağlı müvafiq addımlar atılmalıdır. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyat zamanı qanunsuz silahlı birləşmələrin hərbi təlimlərində iştirakı müəyyən edilən 19 Azərbaycan vətəndaşı istintaqa cəlb olunub. Qanunsuz silahlı birləşmə və onun tərəfindən təşkil edilmiş hərbi təlimlər barədə çoxsaylı dəlillər qanunsuz yollarla Azərbaycana keçirilmiş müasir inkişaf, dünyəvi dövlət ideyalarına qarşı radikal Dini ekstremizm münasibəti təbliğ edən, yayılması Azərbaycanda qadağan edilmiş müxtəlif kitablar, video materiallar aşkar edilərək götürülüb.